Hərəni bir cürə yaradır Allah. Arsızın qəlbinə ar gələndə ucul. Nə olsun hamını yaşadır Allah, fərsizə heç ardan fər gələndə ucul. Aşırı əhliman gəlib. Əkinçi neynəsin əkib bitməsə? Hörmət də etmirlər, hörmət etməsə? Qubadan göyçəyə alma getməsə, göyçəyədən qubaya ar gələndə ucul. Necə maraqlansın hamı hamı ilə? Hamı ömür sürür arzu kamı ilə. Kim geçsə ağıllı proqramı ilə bu dünya onun üçün dar gələndə ucul. İndi qarışıbdır yaxşı yamana. Meyillər var idi tara, kəmana, çıxdı əlimizdən gözəl zamana, bir də bu toylara tar gələndə ucul. Göydə nalə çəkər buludlar da olsa, baxçalar ağlayar gülləri solsa, naşkür bəndənin milyonu olsa, onun da dilinə var gələndə ucul. Adam kal meyvəni əl atıb dərməz, it də sahibinə deyirlər hürməz, qışda çıxan günəş istidik verməz doya, yayda dağlara da qarı gələndə ucul. Qorxmaz fikirləşər, beləsin yazar. Hamıya qismət deyə o soyuq məsan. Əlbəttə çobansız qoyunlar azar, bağbansız bağlara bağ gələndə ucul. Nə qədər fikirlər, nə qədər dərdlər bu hər bir insanın təməlindədir. Yaşayır nadanlar, tez ölür mərdlər, çünki mərd həyatın əcəlindədir. Kifriklər tərpənir qaşı nədəxli, saçın da ağ qara başa nədəxli, ağıllı insanın yaşa nədəxli, dərinin dəlliyə əməlindədir. Fəhsizə təzədən kim verəcək fərdir? Onsuz da fənsizdir göstər bir hünər. Şərdən xeyir gəlməz, xeyirdən də şər. Bu sözü atalar məsəlindədir, ay xanımda. Söz çaydan dərədən gəlməz, axınmaz. Yaxşı söz heç zaman qəlbə toxunmaz. Hər şair şeirindən muğam oxunmaz. Muğamlar vahidin qəzəlindədir. Ay qorxmaz, adam var, oturar, durar. Qazanca baxmamış, kefdən dən vurar. İstəsə dağıdar, istəsə qurar. Hər bir şey Tanrının öz əlindədir. Bu dərdi mən, hara deyim ay Allah? Dəli ağlıdan qabağdadırsa. Ağa necə qara deyim ay Allah? Fələyin çarmıqı sınaqdadırsa. Kürək əllə vurub cummağa dəyməz. Yuxsuz gözləri yummağa dəyməz. A, belə zamanədən ummağa dəyməz. Aqsaqqal ustalı uşaqdadırsa. Hər alim kəşmini yeridə bilmir. Çoban itirdiyi sürüdə bilmir. Ana körpəsini kiridə bilmir, o da süd istəyir qucaqdadırsa. Dil bilməz qanmazı necə tay olduq? Təmiz hörmətsizlik heçə tay olduq? Dəliyə, axmağa gizə tay olduq, başda olan ağlayaqdadırsa. İndi sanasız milyoner beş alıb gedir. Kasıb cinayəsiz iş alıb gedir, ay qardaş, haqsızlıq baş alıb gedir. Day mənim sözüm yox bu haqdadırsa. Qorxmazım düz yoldan dönüb getmərəm. Haqsubut yanından haqsız ötmərəm. Çox səhvlər etmişəm, bir də etmərəm. O sırrına ömürlük qulaqdadırsa. Bayram, bir də fikirləşdim, bir də düşündüm. Hər gölün sonası mələk olmur. Mən bunu elə bir yerdə düşündüm, gördüm günahkarın köməyi olmur. Sən demə çox içən məhv ola bilməz. Sərxoş türmədən də əhv ola bilməz. Bu qədər bu boyda səhv ola bilməz. Pozğunun nəkəndi kəsəyi olmur. Bülbül doxmur gülsüz çəmənsiz, dağlar necə durursun dumansız, çənsiz. Ailə də uşaq da dolandı mənsiz, deyirlər yetimin çörəyi olunur. Şair yaz bədbaxtın belə baxtına, hasansa düşəcək yaxşı vaxtına. Kasıb necə çıxsın şahın taxtına, axı bir bicdiyi gələyi olmur. Qorxmazın özü yox, sözü gözəldir. Sözündə sönməyən közü gözəldir. Yolun da əyridən düzü gözəldir, düz özü bəzəkdir, bəzək olunur. Alkışlayalım kohumuzu.